Hörmətli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bugün sizə gözəl, iki otaqlı, 60 kvadrat metr sahəsi olan mənzil çəkib təqdim edirəm. Mənzilimiz hazır köç yaşayan mənzildir. Kompisi, kondisioneri, mətbəx mebili, hamam, tualet naxışları hamısı quraşdırılıb. Tam hazır vəziyyətdədir. Yerləşmə yeri tam mərkəz, Təzə Bazarın yanı, Heydər Əliyev Parkın yanı. Xırdalan şəhərində 13 mərtəbəli tam yaşayışlı binanın 9-cu mərtəbəsidir. Bura giriş qapısıdır gördüyünüz kimi. Girişdə solda yerləşir mətbəx. Gördüyünüz kimi hazır mətbəx mebeli də yığılıb. Tam hazırdır. Yəni alıb həmən köçüb yaşaya bilərsiniz. Burada isə yerləşir digər otaq, yataq otağı. Keçirik. Burada yerləşir girişdə sağda hamam tualeti, aksesuarlar da quraşdırılıb. Qiymət 60 kvadratdır. Hazır qeyd etdiyim kimi gördüyünüz kimi köç yaşadı 79 min manatdır. Əmlakçı ilə əlaqə saxlayın, gəlin baxın. Sağ olun.